Xoş gördük dəyərli Reaksiya TV izləyiciləri. Reaksiya TV-nin efirində yenə bizim reaksiyadır. Dəyərli izləyicilər, bu gün sizlərlə sizlərin problemlərindən danışacağıq. Bu üzdən də hər birinizdən xahiş edirəm ki, bizə dəstək olmaq üçün bu videonun altındakı bəyəndim işarəsini bir dəfə vurub, bu videonu paylaşasınız. Və indi istəyirəm, bizə olan müraciətlərə keçin. Bilirsiniz ki, mən dəfələrlə deyirəm, gün ərzində bizə onlarla vətəndaş müraciət edir, öz problemlərini bizə çatdırırlar ki, ictimailəşdirək, işıqlandıraq. Bu günləri də bir vətəndaş bizə müraciət etmişdi, siz Reaksiya TV-nin efirində bunu gördünüz, Sevinc Rəsulzadə, İçəri şəhər sakinidir. Ki, müraciət edib ki, bu adamların 69-cu ildən həmin ünvanı alıblar. Bu günlərim əmlak məsələləri üzrə Dövlət Komitəsi onlara çıxarış vermir, evlərinin çıxarışını vermir, arxivdən sənədlərini onlara təqdim etmir, vətəndaşı süründürməçiliyə çalıblar. Ümumiyyətlə, bu kimi hallar təkcə əmlak məsələləri üzrə Dövlət Komitəsində deyil, bir çox dövlət qurumlarında belədir ki, vətəndaşlarla yuxarıdan aşağı davranırlar, vətəndaşları təhqir edirlər, onları süründürməçiliyə salırlar. Və eyni zamanda Sevinc xanım iddia edir ki, o ölkə başçısı cənab prezident İlham Əliyevə müraciət edib, ona bildiriblər ki, sənin bu məktubun prezidentinə çatmayacaq. Mən buradan qeyd etmək istəyirəm ki, biz bir dəfə də bu haqda danışmışdıq ki, əsas problem elə burdadır ki, bizim vətəndaşların dövlət başçısına ünvanladığı məktublar dövlət başçısına çatdırılmır. Yarı yolda onlar aradan götürülür və dövlət başçısının bu problemlərdən xəbəri olmur. Bu yüzdən də mətbuat orqanlarının, media orqanlarının əsas vəzifə borcu bundan ibarət olmalıdır ki, vətəndaşların problemlərini ictimailəşdirib, ictimaiyyətə eyni zamanda da dövlətin diqqətinə çatdırsın. Bu günləri də bizə Şamaxı rayonundan bir sakin müraciət edib. Mən indi istəyirəm ki, onun müraciətini sizlərə təqdim edim. Reaksiya TV üçün çəkib, kanalın rəhbəri Zavar Qərboğludan xahiş edirəm ki, mənim bu məsələmin ictimailəşməsində mənə kömək etsin. Mən Şamaxı rayon Göylər kənd sakini İsmail Vaqil Əbilcanoğlu. Mən bu video müraciətimlə ölkə rəhbərimiz İlham Əliyev cənablarına, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevadan, Ədliyyə naziri Fikrət Məmmədovdan kömək istəyirəm. 2017-ci ildə İsmail rayon məhkəməsi vətəndaşın vətəndaşa borcu ilə bağlı İsmail rayon sakini Məmmədov Orucun mənə olan borcu ilə bağlı qərar qəbul etmişdi. İsmail rayon icra şöbəsinin rəisi Talih müəllim nədənsə hansı maraqlara xidmət edərəkdənsə 2 ildir məhkəmə çıxaran qərarın icrasına yerinə yetirmir. Hər dəfə mən müraciət etdiyi də bir bəhanə ilə məni aldadıb yola salır və İsmail Şamaxı arasında get-gəldədir. Mən 2019-cu il mart ayında məktubla ölkə başçısına, Ədliyyə nazirinə müraciət etdim. Bu müraciətimdən 10-15 gün keçdikdən sonra Talih müəllim mənə zəng edərək xahiş etdi. Sən təcili olaraq Ədliyyə Nazirinə teleqram olur və məndən heç bir şikayətin olmadığını bildir. Mən Talih müəllimə 2 il boyunca onun mənə etdiyi bu sitamları ona xatırlatdım və mənim ona etdiyim xahişləri o necə yerinə yetirmişdirsə, mən də onun xahişini elə yerinə yetirəcəyimi bildirdim. Üstündən bir neçə dəqiqə keçəndən sonra Talih müəllim mənə zəng edərək artıq mənim əzə dilinlə danışmağa başladı. Teleqramı vurmazsansa işin gələcəyi nəticəsini görəcəksən, sənə heç bir edəliş də olmayacaq. Mən ölkə başçımızın məmurlar haqqında dediyi sözləri öz qulağımla eşitmişəm. Məmurlara vətəndaşə xidmət etməyi, onlara yuxarıdan aşağı baxmamalı tövsiyə etmişdi. Gördüyümüz kimi bu günləri bəzi məmurlar oturduqları kreslonu onlar atasından qaldığı kimi düşünürlər, mən belə hesab edirəm. Talih müəllim də belələrindən biridir. Və mən xahiş edib kömək edirəm aidiyyəti qurumlardan, ölkə başçısından, Ədliyyə Nazirindən mənə kömək edəsinlər. Bu qərarın bu
yerinə yetirilməsini. Qərar yanındadır. 2017-ci ildə çıxıb. Bu gün 2019-cu il aprel ayıdır. Hələ də yerinə yetirilmir. Siz dinlədiniz, dəyərli izləyicilər, Şamaxı rayonunun ona sakinimizin bizə müraciətini. Mən bu məsələdə bir şey qeyd etmək istəyirəm ki, burada iki şəxsin bir-birinə olan borcudur ki, bunun da məhkəmə qərar çıxardıb və icra olunmalıdır. Biz indi qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən buradan elan edirəm ki, qarşı tərəf də bizə müraciət edə bilər, bizim WhatsApp nömrəmizə müraciət edə bilərlər ki, biz onların da mövqeyini işıqlandıraq. Ümumilikdə bu hamısı bilirsiniz nədən irəli gəlir? İnsanların kasıbçılığından, dolana bilməməsindən irəli gəlir. İndi mən qarşı tərəfin mövqeyini bilmirəm, yəni nə ilə bağlıdır və qarşı tərəfin imkanlarını bilmirəm hansı vəziyyətdədir. Amma mən düşünürəm ki, hər halda o da sıravi vətəndaşdırsa, demək ki, onun imkanı olsa bu borcu ödəyərdi və bu problem bu qədər də qabarmazdı. Yəqin ki, imkanı olmadığı üçün bu pulu ödəyə bilmir. Yəni, bu başqa nə səbəb ola bilər ki? Yəni, iki vətəndaş arasında olan bu problemdir ki, bu pulun ödənilməsi uzadılır və mən bir daha dəfələrlə qeyd edirəm, hər dəfə də deyirəm, biz bir tərəfli mövqe bildirmirik, qarşı tərəfə də imkan yaradırıq, şərait yaradırıq ki, buyursunlar, onlar da bizə müraciət etsinlər, onların da mövqeyini sizlərə təqdim edək. Ümumilikdə, dəyərli izləyicilər, bizim sosial problemlərimiz o qədər çoxdur ki, bunlardan danışmaqla bitməz. Baxmayaraq ki, dövlət televiziyaları dəfələrlə Azərbaycanın da heç bir problemin olmadığını qeyd edirlər, heç bir sosial problemin olmadığını qeyd edirlər. Amma məsələ burasındadır ki, bizim sosial problemlərimiz olduqca çoxdur. Həddindən artıq çoxdur. İnsanlarımız əziyyət çəkirlər, xüsusi olaraq işsizlikdən əziyyət çəkirlər, şəraitsizlikdən əziyyət çəkirlər, haqsızlıqdan əziyyət çəkirlər. Haqlarının məmurlar tərəfindən tapdanılmasından əziyyət çəkirlər. Baxın, Sevinc Rəsulzadənin bizim kanalda müraciəti var, izləyin onu. Məmurlar vətəndaşın var yoxuna söylürlər, təhqir edirlər. Yəni, görün, bunlar nə qədər özlərindən çıxıblar ki, vətəndaşı təhqir edirlər. İndi bu Sevinc xanımın iddialarıdır, mən yenə deyirəm, dəqiq bilmirəm. Amma məsələnin əsas tərəfi də bundan ibarətdir ki, belədir, yəni bu bəzi məmurlar belədirlər, özlərini xan, bəy, şah hesab edirlər. Elə bilirlər ki, hamını tapdalamalıdırlar, hamını əzməlidirlər. Amma bunlar düşünmürlər ki, bunlar o vəzifələrə, məhz vətəndaşlara xidmət etmək üçün qoyulublar. Necə olur? Bir dövlətin başçısı, ölkənin prezidenti dəfələrlə çıxışlarında qeyd edir ki, mənim əsas vəzifəm, əsas işim xalqıma xidmət etməkdir. Və siz məmurlar özünüzü, nə bilim, nə hesab edirsiniz? Olmaz belə. Vətəndaşları bu qədər incitmək olmaz, dövlətdən narazı salmaq olmaz, hakimiyyətdən narazı salmaq olmaz. Sanki bunlar, dəyərli izləyicilər, planlı şəkildə gedir. Siz fərqindəsinizmi bunun? Baxın, dövlət başçısı yeni il başlayandan, 2019-cu il başlayandan kifayət qədər ciddi addımlar atıb, kifayət qədər ciddi islahatlara başlayıb. Amma bunların fonunda, arxada, bəzi məmurlar elə addımlar atırlar ki, sanki bu, hakimiyyətlə xalq arasında uçurum yaratmağa hesablanıb. Və biz bu məmurları ifşa etməliyik, bunları göstərməliyik. Dövlətə dövlət başçısına da göstərməliyik ki, baxın, sizin gördüyünüz bu işlərin fonunda bu məmurlar da əslində dövlətə qarşı fəaliyyət göstərirlər. Çünki xalqa qarşı fəaliyyət göstərmək elə dövlətə qarşı fəaliyyət göstərməkdir. Çünki hakimiyyətin əsas mənbəyi xalqdır. Bunu bizim konstitusiyamızla təsbit olunur. Və xalqa qarşı fəaliyyət göstərmək elə dövlətə qarşı, hakimiyyətə qarşı fəaliyyət göstərməkdir. Bunun üçün də biz bu məmurlara qarşı mübarizə aparmalıyıq. Belə özlərini apara bilməyən, özlərini xalqdan üstün tutan məmurları ifşa edib göstərməliyik. Bu iş asan iş deyil, dəyərli izləyicilər. Mən buradan bəzən sizə mesajlar verirəm, bilmirəm, anlayanlar yəqin anlayır. Bizə qarşı da təzyiqlər var, bu təzyiqlərin içində xahişlər də var, təhdidlər də var ki, filan məmuru niyə tənqid edirsiniz, filan yerlə bağlı niyə tənqidi material vermişsiniz. Mən bunu dünənki verilişimdə də demişəm, bir daha da deyirəm. Biz haqqın yanındayıq. Biz haqlının yanındayıq. Biz Azərbaycan dövlətinin yanındayıq. Biz Azərbaycan xalqının yanındayıq. Biz ölkənin başçısının yanındayıq. Dövlət başçısının verdiyi tapşırıqları kimlər icra etmirsə, biz onları ictimailəşdirməliyik. Biz onları göstərməliyik. Və mən buradan elan edirəm ki, heç kim mənə zəng eləməz ki, filan videonu çıxardın, filan kəsi tənqid etməyin, filan kəsi niyə etməyin. Bu nə deməkdir?
belə xahiş etməyi bacarırsınızsa, o müdafiə etdiyiniz məmurlara zəng edin, xahiş edin ki, vətəndaşları belə süründürməçiliyə salmasınlar, vətəndaşları belə incitməsinlər. Bu nədir? Biz işləyə bilmirik bu məmurların əlindən, fəaliyyət göstərə bilmirik, imkan vermirlər bizə işləməyə. Bir kəlmə söz deyirsən, telefonlarımız susmur. Niyə bunları tənqid edirsən, niyə bunların haqqında tənqidi material verirsən? Mən dəfələrlə demişəm, mətbuat güzgüdür. Hər bir məmur özünə güzgüdə baxmağı bacarmalıdır, tənqidi qəbul etməlidir. Mən təhqirin əleyhinəyəm. Reaksiya TV Azərbaycanda bəlkə də yeganə televiziyadır ki, bizim kanalda bir dənə də olsun söyüş və təhqir getməyib bugünə qədər. Və bir dənə də olsun bizim videoların altında söyüş və təhqir yazısı saxlanılmayıb. Ola bilər indi hər hansısa biri gözümüzdən yayınıb, onu da dərhal aşkarlayan kimi silirik. Və bizə hər zaman demişik, bizə söyüş söyən, təhqir edən, öz adından istifadə etməyən izləyici lazım deyil. Biz normal, mədəni cəmiyyətin olmasında maraqlıyıq. İnsanlarımızın bir-birinə düşmən yox, mehriban olmasının tərəfdarıyıq. Və biz Azərbaycan dövlətinə, Azərbaycan xalqına xidmət etməyi özümüzə əsas vəzifə və borc hesab edirik. Bugünlərim Azərbaycanın ən böyük problemi olan Qarabağ məsələsi bax bu cür sosial problemlər ucubatından insanların yaddaşından silinmək üzrədir. Kiməsə Qarabağ deyəndə deyirək ki, mən axşama çörək pulumu tapa bilmirəm. Qarabağ necə düşünüm? Baxın, beləcə bizə kimliyimizi unutdururlar. Milliliyimizi unutdururlar. Qarabağımızı unutdururlar. Bugün Azərbaycanın ən böyük problemi Qarabağdır. Bu problemin həll olunması istiqamətində də Azərbaycan xalqı həmrəy olmalıdır, bir olmalıdır, dövlətlə birgə olmalıdır. Yoxsa bu bəzi məmurlar insanlarımızı elə vəziyyətə salıblar ki, insanların milli məsələləri düşünməyə vaxtı belə olmur. Belə bir misal var, yəhudilərin misalıdır bu, deyir, yəhudilər səhər evdən çıxanda ilk fikirləri bu olur. Mən bugün evdən çıxıram, Yahudi xalqı üçün, Yahudi dövləti üçün hansı xeyirli işi görəcəyim? Özünə sual verir. Və axşam evinə qayıdanda da yenə də özünə hesabat verir. Mən bugün ərzində Yahudi xalqı üçün, Yahudi dövləti üçün nə etdim? Biz bunu edə bilirikmi? Bizim milliliyimiz varmı? Biz milli məsələlərdə bir araya gələ bilirikmi? Ancaq söyüş bilirik, ancaq təhqir bilirik. Mənim arzum budur ki, bu ölkədə vətəndaşlar hər biri birinə gülümsəsin. Hər biri birini sevsin. Çünki bizi yalnız və yalnız özümüzə olan sevgi xilas edə bilər. Bizi yalnız və yalnız özümüzə olan sayğı xilas edə bilər. Bizi yalnız və yalnız bir-birimizə düşmən kimi yanaşaraq yox, mehriban olmağımız xilas edə bilər. Belə, dəyərli izləyicilər, bugünkü buraxılışımız da sona çatdı. Növbəti görüşlərə qədər hər birinizdən bir daha xahiş edirəm ki, Azərbaycanda hadisələrə milli reaksiya verən internet televiziyası olan Reaksiya TV-yə dəstək olmaq üçün kanalımızda yayımlanan videoların altında bir dəfə bəyəndim işarəsini vurun, paylaşın və kanalımıza abunə deyilsinizsə, elə baxın bu videonun altında qırmızı fonda abunə ol sözünü görürsünüzsə, üzərinə vurun. Sağ olun, sağlıqla qalın. Eşki məktəbində can verməyi öyrənmişik.
üstadımız deyib keçdik vətənsiz can Azərbaycan Azadlıqdır bizə mənəm sənə dərman Azərbaycan dur ayağa ya azad ol ya tamam yana Azərbaycan Azadlıqdır bizə mənəm